Şübhəsizdir ki, bir gün həqiqət parıldayacaq, azadlıq əsasını, Birləşmiş Millətlər prinsipini və insan haqlarını tutan tərəf qalib gələcəkdir. Bu qalibiyyət günəşi qızıl istibdad zülmü altında inləyən əziz vətənimizdə 1918-ci ilin 28 mayısı kimi yenidən doğacaqdır. Bəli, əziz izləyicilərimiz, bugün 18 oktyabr 2016-cı il, 25 il öncə dövlət müstəqilliyimizin bərpa olmasının 25 illiyidir və təsadüfi deyil ki, öz verilişimizə Azərbaycan dövlətçiliyinin banisi, yəni Azərbaycan Xalq Cümhuriyyətinin banisi Ölməz Məhəmməd Əmin Rəsulzadənin bu çıxışı ilə başladıq və gerçəkdən neçə illər sonra, yəni 1920-ci ilin 28 aprelindən keçən 71 il sonra biz istiqlalımıza bir daha qovuşaraq o böyük dahi şəxsiyyətin amallarının davam etməsini biz bugün də görürük və şübhəsiz ki, öz üsrəli bayrağımız altında yaşayaraq o üsrəli bayrağın ideoloqlarının düşüncələrini hələ də davam etdiririk. Əziz izləyicilər, bugünkü verilişimiz məhz 18 oktyabra Milli Müstəqillik günümüzə həsr olunub və bugünkü verilişimizdə həmin günün memarlarından biri 18 oktyabrda Azərbaycanın dövlət müstəqilliyi haqqında konstitusiya aktına deməli, imza atan, onun əslində müəllifi olan, deməli, həmin konstitusiya aktına hazırlayan deputat komissiyasının sədri, istiqlalçı deputat, Vahid Azərbaycan Milli Birlik Partiyasının sədri Profesor Hacıbaba Əzimovu bugünkü verilişimizə dəvət etmiş. Hacıbaba bəy, xoş gəldiniz. Çox sağ olun, mən sizə təşəkkür edirəm dəvətə görə. Bayramımız mübarək olsun, bayramımız mübarək olsun. Bütün xalqımızın bayramı mübarək olsun. İnşallah arzumuz odur ki, bu müstəqilliyin verdiyi bəhrələrdən, verdiyi faydalardan bütün xalqımız lazımınca bəhrələnə bilsin, faydalana bilsin. İnşallah. Hacıbaba bəy, ilk öncə bu sualı sizə vermək istəyərdim. 25 il sonra geriyə baxanda heç təəssüf sizi keçirdiyiniz olubmu? Əvvələn qeyd edeyim ki, bu dövlət müstəqilliyinin əldə edilməsi həqiqətən Azərbaycan xalqının uzun illər ərzində apardığı çox ağır, lakin şərəfli mübarizənin sayəsində mümkün oldu. Və dövlət müstəqilliyi xalqımızın ən böyük tarixi nailiyyəti və sərvətidir. Və biz də bu hadisələrin, bu müstəqillik aktının qəbul olmasında, Azərbaycanda dövlət müstəqilliyinin bərqərar olmasında iştirak etdiyimizə görə bundan həmişə qürur hissi duymuşuq və bundan iftixar etmişik. Və bütün xalqımız da bundan iftixar eləməlidir ki, həqiqətən vaxtı ilə Azərbaycan bir coğrafi ad olub. Sonra Məhəmməd Əmin Rəsulzadə başda olmaqla Xalq Cümhuriyyəti yarandı. Azərbaycan adı coğrafi məfhumdan dövlət adı səviyyəsinə yüksəldi. Və bu adı biz bir daha təkrarən Azərbaycanın dövlətçiliyinə bəxş elədik və bütün dünya tərəfindən bunun tanınmasına nail olduq. Əlbəttə, bu iftixar ediləsi bir hadisə idi. Biz də təbii ki, bundan ancaq iftixar duyuruq. Heşmançılıqdan söhbət ola bilməz. Təbii ki, mən bu sualı elə belə təsadüfən vermədim. 25 ildə, təbii ki, 1991-ci ildə, oktyabrında və 91-ci ilə qədər olan prosesdə sizlər başda olmaqla bütün xalq, yəni siz təbii ki, həmin dönəmin istiqlalçı deputatları və Demokratik Konqresin üzvləri idiniz və aparıcı qüvvələri idiniz və xalqı gerçəkdən arxanınıza apara bildiniz. Amma 1988-ci ildə torpağımızın işğal olunmasına etiraz edən millətin qısa müddətdə mübarizəsinin sonucu müstəqilliklə nəticələndi. Bunu yəqin ki, o dönəmdə daha uzun müddət üçün nəzərdə tutulmuşdu. Amma biz baş verən siyasi proseslər, coğrafiyamızda baş verən, keçmiş Sovetlər Birliyində baş verən siyasi proseslər təbii ki, bu prosesi daha da sürətləndirdi. Amma şübhəsiz ki, bu yolda şəhidlərimiz də olub, yəni 1990-cı ilin 20 yanvarı, bu yolda qurbanlar olub, bu yolda təbii ki, siyasi mübarizəsində şəhid olanlar olub. Ona görə 1991-ci ilin 18 oktyabrı bu prosesin apogeyi sayılmalıdır, yəni dövlət müstəqilliyimizlə bağlı. Amma ondan sonraki prosesi, bugün təbii ki, zamanımız imkan vermir danışmağa,
Amma 25 il müddətində Azərbaycan xalqı, bu ölkənin vətəndaşları istədiklərinə nail oldular mı? Bax, bu suala görə mən sizə təəssüfsizlik keçirdinizmi, keçirmədinizmi? Üsrəli bayrağımız var. Mən uzun illər İranda yaşamış biriyəm və orada 30 milyondan artıq soydaşımızın öz bayrağı altında, öz dili hüdudlarında, öz sərhədi, öz milli atributları olmadan yaşamasının acılarını görmüş biriyəm. Ona görə mən bilirəm ki, bu öz bayrağı altında yaşamağın önəmi nə qədər böyükdür, nə qədər dəyərlidir. Amma təbii ki, bizim istəklərimiz böyükdür və bu 25 il ərzində istədiyimiz dönəmə, istədiyimiz o ideallara çata bilmədik. Amma mübarizə təbii ki, davam edir. Bu verilişin əvvəlində mövzusu olmasa da, hər halda bununla başladıq və istəyirik daha optimist ruhda verilişimizi davam etdirək. Necə idi o dönəmin vəziyyəti, Azova müəllim? O dönəm biz istəyərdik ki, indi bir nəsil keçib 25 il bir nəsil deməkdir. İndi yeni nəslin insanlar üçün 1991-ci ilin yəqin ki, o baş verən dramatik hadisələri xatırlamırlar, sadəcə olaraq öz valideynlərindən eşidiblər. İstəyərdik ki, proqramımız vasitəsilə bizim izləyicilərimizə o dönəmi bir təsvir edək. Mən əvvəl də dedim, müstəqillik, azadlıq idealları Azərbaycan xalqının həmişə əsas məqsədi olub. Və bu yolda çoxlu şəhidlər verib. Hələ son daha kütləvi şəhidlər verib xalqımız 20 yanvar hadisələrində. Və o zaman Azərbaycanın cavan, gənc, oğlan və qızları işğalçı Sovet ordusunun qarşısına əliyalın çıxdılar Azərbaycanı, Bakını qorumaq üçün. Şəhid oldular. Amma təəssüf eləyirəm ki, hətta 94-cü ilin martın 29-unda Milli Məclis xüsusi qərar qəbul elədi ki, baş prokurora tapşırdı ki, qərarda ki, 20 yanvar şəhidlərinin günahkarları qısa müddət ərzində müəyyən edilsin və onlar layiqincə cəzalandırılsın. Amma indiyə qədər onların, necə deyərlər, qanı batırılıb, hələ bir adamın da cəza almasını biz görməmişik. Doğru. Və müstəqilliyin əldə edilməsi əlbəttə bu xalqın arzusu idi. Amma həm də biz istəyirdik ki, bu müstəqil bir ölkədə yaşaya, müstəqil bir dövlət quraq və bu dövlətçiliyimizin köməyi ilə Azərbaycanın zəngin, Allahın bəxş elədiyi zəngin təbii sərvətlərindən xalqımız kifayət qədər faydalansın. Yüksək rifah, yüksək yaşayış, xoşbaxt bir həyat sürsün. Amma təəssüf ki, bunların çox böyük əksəriyyəti baş vermədi. Yəni, bir az sonra hakimiyyətə gəlmiş şəxslər, ki, o şəxslər ki, vaxtilə biz xalqımızın iradəsi ilə, ali iradəsi ilə müstəqillik naminə mücadilə aparanda, onlar müstəqilliyin əleyhinə, SSR-nin saxlanması əleyhinə, hətta parlamentdə çıxışlar edirdilər. Mart referendumunda. Mart referendumunda xüsusilə bu əyanı şəkildə göstərdi. 350 deputatdan cəmi 43 nəfər özündə cəsarət tapdı və öz həyatını, ailəsinin həyatını təhlükəyə məruz qoydu, amma Azərbaycanda SSR-in saxlanması ilə bağlı referendum keçirilməsinin əleyhinə səs verdi. Bəli, bəli. Əlbəttə, bu çox böyük cəsarət idi. Və bunu edənlər, sonra çalışdıq biz, ki, mən də o 43-lərdən biri olmuşdum və biz sonra çalışdıq ki, Azərbaycanın həqiqi dövlət müstəqilliyinə nail olay. Bu mübarizə nəhayət ki, 18 oktyabrda Azərbaycan Respublikasının dövlət müstəqilliyi haqqında konstitusiya aktının qəbul edilməsi ilə nəticələndi. Və bir az sonra əvvəlcə Türkiyə, sonra digər ölkələr... Rumuniya, Pakistan, bəli, və bütün dünya Azərbaycanı müstəqil dövlət kimi tanıdı. 92-ci il martın 2-sində Azərbaycan beynəlxalq hüququn bərabər hüquqlu subyekti oldu. BMT-yə seçildi, qəbul edildi. Əlbəttə, bu Azərbaycan xalqının böyük uğuru idi və bu yolda zəhməti olan insanların hamısının fəxarət duyduğu bir tarixi hadisə idi. Bunlar oldu. Amma dediyim kimi, o vaxtı SSR-nin saxlanmasına, müstəqilliyin əleyhinə çıxış edən adamlar bir müddət sonra hakimiyyəti mənimsədilər və ondan sonra başladılar Azərbaycanda xüsusilə bu adamlar əsasən Rusiyanın
5-ci kolonuna mənsub olan adamlar idi. Bir gün də onların bir çoxu mühüm vəzifələr postlar. Zaman zaman üzə çıxırlar onlar. Zaman zaman üzə çıxırlar. Ancaq bilirsiniz, mən də şəxsən, başqaları da biz dəfələrlə deyirik ki, bunlar mühüm postlar tutublar Azərbaycan xalqının ali mənafeyi əleyhinə müəyyən siyasət aparırlar. Azərbaycan xalqının yaşayışına çətinliklər yaradırlar, süni çətinliklər. Məsələn, bizim təbii sərvətlərdən xalqın faydalanmasına imkan vermirlər. Əksinə, sərvətləri də dövlət büdcəsini də talayırlar, çapırlar, mənimsəyirlər. Bu adamlar, çünki onların arxasında Putin hakimiyyəti durub. Sözlü qüvvət olaraq, bu günlər, yəni, hətta ölkə başçısının çıxışında da bu öz əksini tapdı. Deməli, 91-ci il həqiqətləri araşdırılarkən, avqustun 30-unda bizim dövlət müstəqilliyinin bərpası ilə bağlı istiqaliyyət bəyannaməsi qəbul olunur, avqustun 30-unda. Və həmin dönəmdə Sovetlər Birliyinin bir neçə respublikası artıq müstəqilliyini elan edir. Bizim müstəqilliyimiz isə oktyabrın 18-inə qədər uzanır. Dünən də səhv etmirəmsə, ölkə başçısının çıxışında bu öz əksini tapmışdı ki, biz onlardan sonra müstəqilliyi qəbul etdik. Bu gerçəkliyi mən istəyərdim sizdən eşidəm. Burada bir həqiqət var, o həqiqət də ondan ibarət idi ki, o vaxtki Azərbaycan hakimiyyəti əvvəl Sovet İttifaqının rəhbərliyinin təsir altında idi. Moskva tərəfindən təyin olunmuşdu, Moskvanın göstərişlərini həyata keçirirdi. Bu, hamı bunu bilir, bu açıqdır. Bu fikri hamı təsdiq eləyə bilər. Ona görə də və bu rəhbərlik ya qəlbən istəmirdi, ya da inanmırdı ki, SSRİ dağılar, SSRİ aradan qalxar, Azərbaycan müstəqil dövlət ola bilər. Buna nə Azərbaycanın vaxtki rəhbərliyə inanmırdı, ona görə qorxaq siyasət aparırdı. Həm də ki, elə mühüm vəzifələr tutmuş, dövlət vəzifələri tutmuş adamlar da heç bunu istəmirdilər. Çünki onlar üçün SSRİ dövləti müəyyən şərait yaratmışdı bunları vəzifələrdən. Bəziləri KQB agentləri idi. Bunlar Azərbaycanı müstəqil görmək fikirləri yox idi. Yəni, parlamentdə də onlar təmsil edir? Parlamentdə də bəli, əksəriyyəti 90-cı ildə, deyim ki, 20% imkan verildi ki, xalqın istədiyi adamlar xalqın səsinə demokratik yoldan seçilsin. Bu 20%-ə qədər bu adamlar var. Amma qalan 80% hamısı mühüm dövlət vəzifələri tutmuş adamlar idi, deputatlar. Və dediyim kimi, bunlar SSRİ-nin saxlanmasını istəyirdilər. Ona görə də bu rəhbərliyin də qorxaq siyasəti nəticəsində bizdə konstitusiya aktının qəbul edilməsi yubandı. Amma avqustun 30-unda biz bəyannamə qəbul elədik müstəqilliyimizin bərpa olunması haqqında. Amma burada mən özüm də çıxış eləmişəm, Ali Sovetdə onu xüsusi qeyd eləmişəm ki, bu kifayət deyir. Ona görə ki, orada bizim müstəqilliyimizə təminat verən maddə, müddəalar yoxdur. Səhəmi bir neçə cümlədən ibarət ümumi deklaratif bir müddəadır. Yəni, onunla dünya da bizi tanımadı. Gəlin, belə danışaq. Avqustun 30-unda müstəqilliyin bərpası ilə bağlı bəyannamə qəbul olundu və üstündən 48 gün təxminən sonra, yəni 7 həftə sonra dövlət müstəqilliyi aktı qəbul olundu. Bu 7 həftəni mən istəyərdim ki, Hacıbaba müəllimin, yəni həmin komissiyanın, həmin dövlət müstəqilliyi haqqında konstitusiya aktını tərtib eləyən, onu hazırlayan deputat komissiyasının sədri qeyd etdiniz ki, olduq və onun sədri kimi sizin həmin dönəmi bir xarakteristikasını verək, onu xarakterizə eləyərdiniz həmin dönəmi? Mən dedim, o bəyannamə, 30 avqust tarixli bəyannamə, orada müstəqilliyimizə təminat verən maddə müddəalar yox idi. Ona görə də biz onunla razılaşmadıq. Biz dedik ki, Azərbaycanın müstəqilliyinə tam təminat verə bilən maddə və müddəalardan ibarət biz xüsusi konstitusiya qanunu qəbul eləməliyik. Həm də o qanunu xalqın ümumi səs verməsi referendum yolu ilə təsdiqinə nail olmalıyıq. Belə olmasa, dünya bizi müstəqil dövlət kimi tanımaz. Və buna görə də mübarizəni biz çox qətiyyətlə davam etdirdik. Mən qısaca deyirəm və nəhayət ki, oktyabrın əvvəllərində konstitusiya aktının layihəsinin hazırlanmasına razılıq verdi Ali Sovetin rəhbərliyi. Sonra bu komissiya bunun üzərində işlədi, məşğul oldu. Mən deyim ki, mən komissiyanın sədri kimi düzdür. Mənə o vaxtı Ali Sovetin rəhbərliyində təmsil olunan
bir nəfər gəldi ki, Azov müəllim, sizə ancaq siz sədirsiniz, ancaq şərtlərimiz var ki, bu aqda bu belə şeylər olmasın. Dedim, nədir? Dedi, o da mitinglərdə, sonra Demblokun deputatları burada çıxışlar eləyirlər Ali Sovet iclaslarında ki, Azərbaycan işğal olunub, omrici ordu tərəfindən, Sovet imperiyasını Azərbaycanı talan eləyir, Azərbaycan sərvət, təbii sərvətlərini mənimsəyir və s. və s. Yəni, belə, Rusiyanın, yəni Sovetlərin işğalı ilə bağlı orada hər hansı onların yaratdığı olur. Azərbaycanda milli xalqımız üçün bu çətinliklər, elədikləri pisliklərin haqqında bu aqda heç nə olmasın. Mən dedim ki, amma oldu. Mən dedim ki, xeyr. Əgər mən sədrəmsə, mən bunların hamısını yazacağam. Də burada hamısı olacaq və nə mitinglərə, nə də sonra burada çıxışlara ehtiyac qalmayacaq. Həmin Ali Sovet rəsmisi hal-hazırda da fəaliyyət göstərir mi? Hal-hazırda o Milli Məclisin komitə sədridir. Bəli. Ziyad Səmənzadədir. Bəli. Aydın. O mənə demişdi. Amma o çarəsiz qaldı, dedi, da indi siz sədirsiniz, qalanı özünüz bilərsiniz. Mən sizə Sovetin rəhbərliyinin fikrini çatdırdım. Mən onu istədiyimiz kimi, yəni bizim tək bu mənim fikrim deyildi, Demblokda olan deputatların və xalqımızın ali mənafeyini nəzərə alaraq verilən təklifləri mən safçılıq eləyərək mükəmməl bir, həqiqətən, bütün post-sovet ölkənin ən mükəmməl sənəd, o müstəqilliyi ilə bağlı bizim konstitusiya aktıdır. Sizə kömək edənlər oldu mu həmin dönəmdə? Bəli, orada bax bunun ilkin hazırlığında o vaxt Ali Sovetin işçisi, yəni köməkçi işçi olan katibliyin işçisi Şahin Əliyev iştirak edib hazırlamasında. Sonra Etibar Məmmədovla Fuad Əliyevin deməli bir layihə hazırlamışdılar özləri üçün. O layihəni də Etibar Məmmədov Ali Sovetdə təklif verdi ki, bu layihə də nəzərə alınsın. Və mənim yanıma sonra Fuad Əliyev gəldi. Baxdım Fuad Ağayev. Bəli. Fuad Ağayev səbəbi. Fuad Ağayev, bağışlayın. Fuad Ağayev gəldi, göstərdi mənə, mən də baxdım, orada iki maddəni bəyəndim. Və iki maddəni mən bura qəbul edəcəyiminə razılaşdıq. Bundan da məsələ qutardı. Amma çox təəssüf edirəm ki, bəzən elə qələmə verirlər ki, güya Fuad Ağayev bu konstitusiya aktının müəllifidir və yaxud ki, kimlərsə bu aktın hazırlamasında müəlliflik olublar. Mən deyirəm, hamısı, o bizim Demblokun üzvləri, bütün səs verənlər də hamısı səs verməyi ilə konstitusiya aktının müəllifi hesab oluna bilər. Amma bunu birbaşa yazan, meydana gətirən, Ali Sovetə təqdim edən və Ali Sovetdə bu konstitusiya qanunu olduğuna görə bir-bir maddələr oxunub müzakirə olunurdu. O müzakirələrdə həmin maddələri əsaslandıran, onun qəbul olunmasına nail olan adam mən olmuşam. O konstitusiya aktına əvvəlki layihədə heç nə giriş hissəsi yox idi, nə də müstəqilliyimizə təminat verən maddələr, müddəalar yox idi. Bunların hamısını mən yazdım, təqdim elədim. Bizim Demblokdan da olan deputatlar məni möhkəm müdafiə elədilər və beləliklə də Ali Sovet əvvəl bəzi maddələrə əleyhinə olanlar səs verirdi, əleyhinə ya bir tərəf. Amma axırda 258 adam gəlmişdir, 92 nəfər gəlməyib. Nəyə görə gəlməyib? Çünki SSR-nin hələ dağılmasına ümid eləyənlər. Ümid edirlər ki, dağılmayacaq və mühüm vəzifə sahibləri idilər, ona görə gəlmədilər. Yəni o 92 nəfərin gəlməməsi də bir növ onların bu konstitusiya aktına səs verməməsi anlamında. Səs verməyib, gəlməyib ki, səs verməsin, elə ona görə. Amma yəni, 258 nəfər səhv etmirəmsə lehinə səs verdi, həmin o orada olan. Bəli, mən onu deyirəm ki, 258 nəfər artıq bunlar gördülər ki, məsələlər namusu mən əsaslandırdım, izah elədim, inandırdım. Və ondan sonra gördülər ki, də başqa yolları yoxdur orada olanlar, o komünist nomenklaturası olan adamlar. Məcbur oldular, səs verdilər. Yenə onların da səs verməsini mən yüksək qiymətləndirirəm, səs veriblər. Onların da haqqı var, desin ki, mən müstəqillik aktına imza atmışam, mən buna səs vermişəm. Bəli, hamının haqqı var. Amma, mən heç vaxtı deməmişəm, mən təvəzzükarlılıq mövqeyindən çıxış eləmişəm, bunu bugünləri də zəruri hesab edirəm. Hər bir ziyalı təvəzzükar olmalıdır, amma bəziləri kiçik bir xidmətini gətirib o qədər yüksəkdə təqdim eləmək istəyirlər və mənim haqqımı tapdalamaq istəyirlər. Buna da yol vermək olmaz. Bu aktın əsas müəllifi, onun təqdimatçısı, onu
hazırlayan və onun orada qəbul olunmasına nail olan adam mən olmuşam. Bu bir mənalıdır. Hər halda, Azov müəllim, həmin dönəmdə sizlər ki, parlamentdə təmsil olunurdunuz, yəni mən cəsarətlə deyə bilərəm ki, hətta sovetlərin dönəmində belə 90-cı il parlamentində demokratik düşərgənin təmsilçiliyi ən yüksək həddə olub. Bugünə qədər, əgər parlamentimizdən danışırıqsa, hətta sovetlər dönəmində 1990-cı ildə seçilən parlamentin, onda 360 deputat var idi, səhv etmirəmsə, 360, indi isə 125-dir. Yox, 360 olmalı idi. Bəli. Amma ermənilər üçün, Dağlıq Qarabağ ermənisi ayrılan 10 yerə onlar gəlmədilər. İmza elədilər. 350 nəfər deputat isə səlahiyyət mandatı təsdiq olunub ki, deputat səlahiyyəti daşıyıblar. Amma gəlin etiraf eləyək ki, həmin dönəmdə həmin o deputatlar, yəni hətta 43 nəfəri qeydilədi, 43 nəfər öz arxasında böyük bir xalqı görürdü. Yəni xalq onda xalqın birliyi də var idi və xalqın önündə də Azərbaycan Xalq Cəbhəsi kimi möhtəşəm bir təşkilat var idi. Yəni bu gün Əbülfəz Elçibəyi də yad etməyimizdə bir yəni lüzum var, fayda var. Təbii ki, Əbülfəz Elçibəyin də bu dönəmdə və onun silahdaşlarının da şəhid olanların, Aydın Məmmədovun, Dilarə Əliyevanın bu gün yad olunmasında da bir önəmi var bu günlərdə. Yəni onları rəhmətlə anırıq. Amma sizlər də o zaman xalqı arxanızda görürdünüz, Xalq Cəbhəsini arxanızda görürdünüz ki, bu qədər cəsarət tapmışdınız Sovetlər Birliyinin qarşısında müqavimət göstərməyə. Təbii, mən dünən ki, bizim dünənləri son dövrlərdə deyim ki, olmadığı bir şəraitdə, yəni daha geniş müxtəlif partiyaların, müxtəlif təşkilatların nümayəndələrinin iştirakı ilə çox gözəl bir tədbir keçirdi. Doğru, 25 illik münasibəti ilə. Və orada da mən dedim ki, məhz bu aktın, sənədin qəbul olmasında Azərbaycan xalqının ali iradəsi əsas doğru, götürüldü və Azərbaycan Xalq Cəbhəsinin rəhbərliyi ilə Milli Azadlıq Hərəkatının təzyiqi nəticəsində və biz deputatların da parlament daxilində, Ali Sovet daxilində apardığı qətiyyətli mübarizə sayəsində belə bir keyfiyyətli, mükəmməl sənədin qəbul olunmasına nail ola bildik. Yoxsa bu çətin olardı. Burada hər kəsin payı var, zəhməti var. Amma dünənləri çox təəssüf eləyirəm ki, Etibar Məmmədov belə danışdı ki, Fuad Ağayev Konstitusiya aktının müəllifi. Siz hər halda aydınlıq gətirdiniz o məsələyə. İki maddə o məsələyə mən orada cavab vermədim. Ona görə ki, o tədbirin təşkilatçısı da mən idim və o tədbiri də mən sədri edirdim, aparırdım. İstəmədim ki, orada qanqaraçılıq olsun. Amma Fuad Ağayev deputat olmayıb. Etibar Məmmədovun partiyasında olub, ona kömək eləyib və onlar bir yerdə bir layihə hazırlayıblar. Bu layihə 16-sı oktyabrda çap eləyiblər. 17-sində Etibar bəy gəlib Ali Sovetdə belə bir onların layihəsi olduğunu bəyan elədi. Ali Sovetdə qərara gəldi ki, komissiyaya verilsin, komissiya baxsın. Sonra Fuad Ağayev mənim yanıma gəlib, mən də söhbət eləmişək, baxmışam onların o sənədinə və orada iki maddə doğrudan da mən gördüm ki, önəmlidir, xoşuma gəldi və o maddələri qəbul elədim ki, bu maddələri... Necə ki, Şahin Əliyev sizə yardım eləmişdir. Deyəcəm o arada, Konstitusiya aktını qəbul olunmasına imkan olar dedim. Və o iki maddəni mən salmışam. Amma onların hazırladığı layihə cəmi 15 maddədən ibarətdir. Bugünləri bura onu gətirmişəm ki, siz də bütün Azərbaycan cəmiyyəti də bir daha bilsin. Cəmi 15 maddədir. Bu adlanır özü də dövlət müstəqilliyinin bərpası haqqında konstitusiya qanunu. Bizim hazırladığımız sənəd isə adlanır dövlət müstəqilliyi haqqında konstitusiya aktı. Adda da fərq var. Bu cəmi 15 layihə, 15 maddədir. Konstitusiya aktı isə 32 maddədir. Hı-hı. Bu 32 maddədən ikisi həqiqətən bu Etibar bəylə Fuad Ağayevin deməli hazırladığı layihədən mən razılıq vermişəm və onu əlavə eləmişəm. Və onlara necə deyərlər bir müəlliflik, iki maddənin heç olmasa müəlliflik statusunu qazandırdım. Amma indi bunlar başlayıblar mənim haqqımı tapdalamağa. Elə qələmə verir ki, güya, əvvələn Fuad Ağayev deputat olmadığına görə onun
hər hansı qanunun və ya maddənin və ya müddəanın... Yəni, qanunvericilik səlahiyyəti yoxdur. Bəli, o müddəanın müəllifi olmaq səlahiyyəti yoxdur. O işçi olub, etibar bəyə kömək eləyib, layihə hazırlayıblar. Olsun, amma onu deməli bu konstitusiya aktının müəllifi hesab etmək hüquqi cəhətdən düzgün deyil. Bilirsiniz, biz gərək gülün söhbətlər eləməyək. Etibar bəy, bəli, iki maddənin müəllifidir, çünki onun qanunverici təşəbbüsü ilə çıxış eləmək səlahiyyəti olub, o təşəbbüsü eləyib, mən də nəzərə almışam, iki maddəni qəbul eləyib konstitusiya aktına salmışam. Bu da onların haqqı, mən də o haqqı hər yerdə deyirəm. Hər yerdə, bu yaxınlarda Azadlıq Radiosu da mənlə müsahibə aparanda, heç, o olub bir həftə bundan qabaq. Mən orada da yenə dedim ki, o konstitusiya aktında iki maddə etibar Məmmədovla Fuad Ağayevin hazırladığı layihədən götürülüb, bura salınıb, iki maddənin müəllifi bulardı. Aynen. Mən bunu da demişəm, həmişə demişəm. Amma, bilirsiniz, adam gərək öz zəhmətini həddindən artıq şişirdi, başqasının zəhmətini aşağı salmasın. Hər halda o dönəmdə, o dönəm bir tarix yazıldı. Əslində, bütün hər kəsi də nəzərə alsaq, bu zəhmət çəkənlər başda siz olmaqla, bu Konstitusiya aktının ən böyük müəllifi millətdir, xalqdır, Azərbaycan xalqıdır. Bəli. Yəni, o Azərbaycan xalqı sizlərə mandat verdi və siz o mandatla bu səlahiyyəti qazandınız və etdiniz. Buna görə millət də sizə verdiyi mandata görə sizdən təbii ki, razıdır. Nəyə görə? Çünki çox adamlar mandat qazanırlar. Təbii ki, bugün də həmin o mandat qazananların şahidi olur, amma o xalqın etimadını doğrultmaq çox önəmlidir. Siz təbii ki, o etimadı doğrultdunuz ki, heç və millətimizin 71 il aradan sonra yenidən istiqlalına qovuşmasında müstəsna rol oynadınız. Buna görə o 43 nəfərin simasında sizə, yəni sizin simanızda o 43 nəfərə, təbii ki, hər bir Azərbaycan türkü kimi, Azərbaycanlı kimi təşəkkürümüzü bildiririk. Verilişimizin sonuna gəlib çatdıq, Hacıbaba müəllim. 91-ci ilin 18 oktyabrında o konstitusiya aktı qəbul olunarkən siz Azərbaycanın gələcəyini necə təsəvvür eləyirdiniz? Necə olacaq idi ölkəmizin gələcəyini, necə görürdünüz? Həqiqətən biz təsəvvür etdiyimiz normal bir təsəvvür idi. Çünki müstəqil ölkədə doğrudan da xalqın gücü ilə, xalqın zəhməti hesabına və Allahın bizə bəxş elədiyi o sərvətlərin hesabına çox xoşbəxt bir xalqın inkişafına yol açılacaqdı. Biz buna əmin idik. Və əgər dediyim kimi sonradan gəlib bu Rusiya kəşfiyyatının agentləri, 5-ci kolonun nümayəndələri, Azərbaycan xalqına yad nəzərlərə baxan, bəzən hətta düşmən nəzərlərə baxan adamlar əgər Azərbaycanda gəlib mühüm postları ələ keçirməsəydilər və Azərbaycan xalqının ali mənafeyinə qarşı antimilli fəaliyyətlə, xəyanətlə məşğul olmasaydılar, Azərbaycan indi çox çiçəklənən Avropanın ən çox inkişaf etmiş ölkələrindən biri ola bilər. Yəni, buna potensialımız var idi. Bəli, buna tam potensialımız vardı. Bugün də var. Əgər, mən dəfələrlə demişəm, əgər o ünsürləri, o antimilli ünsürlər təcrid olunsa, vəzifələrdən kənarlaşdırılsa, təcrid olunsa və vətənini sevən, layiqli kadrlarla əvəz edilsə, layiqli kadrlarla əvəz edilsə, həmin Azərbaycanı sevən insanların apardığı iş Azərbaycan xalqını xoşbaxt gələcəyə apara bilər. Bu mümkündür. Və biz də arzu edirik ki, biz hələ, necə deyərlər, mübarizəmiz davam edir. Biz o məqsədlərimizə çatmaq üçün bundan sonra da bu istiqamətdə fəaliyyət göstərmək əzmindəyik. Və inanırıq ki, əminik ki, çox keçməyəcək, Azərbaycan xalqı öz sərvətlərinin sahibi olacaq. Azərbaycan xalqı dövlət müstəqilliyinin verdiyi imkanlardan lazımınca faydalanacaq və dünyanın inkişaf etmiş xalqlarından biri olacaq. Yəni, siz Azərbaycanın perspektivini belə görürsünüz. Əslində, optimist yanaşırsınız, amma bugün millətimizin siyasəti olan marağı, millətimizin milli dəyərlərə, yəni milli mübarizəyə daha doğrusu, milli mübarizə də dəyərlərimizin bir hissəsidir. Olan marağı sizcə sönük deyilmi? Bilirsiniz, siz düzdürsünüz. Ümumiyyətlə, xalqın müəyyən təbəqələri içərisində
ruh düşkünlüyü var. Doğru. Bu açıq-aşkar özünü göstərir. Bunun da müxtəlif səbəbləri var. İndi burada o imkanımız yoxdur, bunları açıqlayam. Amma yenə deyirəm, bu ruh düşkünlüyün hamısı çox sürətlə, tez bir məqamda keçib gedə bilər. Doğru. Xalq əgər görsə ki, Azərbaycan iqtidarı, hakimiyyətdə olan adamlar, məmurlar, millətini sevən insanlardır və millət naminə gözəl demokratik islahatlar həyata keçirirlər, xalqın daha gözəl yaşaması üçün şərait yaradırlar, monopoliya aradan qalxıb, rüşvət, korrupsiya aradan qalxıb, həqiqi bir demokratik, azad cəmiyyət quruculuğu üzrə işlər gedir, o xalqın ruhu son dərəcə yüksələcək. Hətta bu hazırki iqtidar çərçivəsində belə bu, bunun reallaşacağını düşünürsünüzmü? Hazırki iqtidar çərçivəsində mən bunu çətin görürəm. Ona görə ki, yəni burada indi ki, o vəzifələr tutmuş adamlar artıq o qədər harınlaşıb, bunların nəsə bir həqiqi demokratik islahatlar eləmək, köklü dəyişiklər etmək niyyətində olmasını mən görmürəm və buna da inanmıram. Amma əlbəttə ki, bu məmurların içində Azərbaycanı sevən çox vətənpərvər insanlar da var və güclü Azərbaycan iqtisadiyyatını bilən, siyasətini bilən, hüququ bilən adamlar var. Bax, bunları səfərbər eləmək lazımdır, ön sıraya çəkmək lazımdır. Əsas aparıcı qüvvə həmin o ləyaqətli adamlar olmalıdır. Var o adamlar, var. Bir də yeni qüvvələr, yeni gənc, bizim gözəl kadrlarımız var. Hətta xaricdə çox yüksək ixtisas alıblar. Və təmiz insanlardır, saf insanlardır, vətənə ləyaqətlə xidmət eləmək arzusu ilə yaşayırlar. Bax, onları cəlb eləmək, yeni qüvvəni cəlb eləmək və bununla da çox tez bir müddətdə Azərbaycanda böyük dəyişikliklərə nail olmaq olar. Elə verilişimizi bu nikbin notlar üzərində bitiririk. Əgər sonda həmin o gənc qüvvələrə, gənc insanlara, Azərbaycan vətəndaşlarına 18 oktyabr günündə, bayram günündə hər hansı bir sözünüz varsa bir kəlmə ilə sonda onu eşitmək istəyirəm. Mənim xalqıma əvvələn yenə deyirəm, bütün xalqımı bu gözəl bayram, müqəddəs bayram münasibəti ilə təbrik edirəm. Xalqımıza dözüm arz edirəm və həm də əzm, əzmkarlıq, ümid, iman, inam arz edirəm ki, inamlı olsun, ümidli olsun və arzumdur ki, inamı əldən verməməklə həm də xalq öz taleyini həll etmək və Azərbaycanın sərvətlərinin sahibi olmaq, Azərbaycan ölkəsinin, dövlətinin sahibi olmaq duyğusunu, fikrini daha dərindən dərk etsinlər. Bunu dərk etsə, onda hər şey qaydasına düşəcək. Çox sağ olun, Hacıbaba müəllim. Bir daha sizi təbrik edirik, bir daha millətimizi təbrik edirik. Əziz izləyicilər, 18 oktyabr dövlət müstəqilliyimizin haqqında Konstitusiya aktının qəbul olunduğu gündür bugün və bugün Milli Müstəqillik günümüzdür, Dövlət Müstəqilliyi günümüzdür. Həmən günün müəlliflərindən biri bugünkü verilişimizin qonağı idi. Hörmətli istiqlalçı deputatımız Profesor Hacıbaba Əzimov idi bugünkü verilişimizin qonağı. Asıl söz verilişində bugün Hacıbaba müəllimlə bərabər 18 oktyabr haqqında sizinlə danışdıq. Gələn görüşümüzə dək sizinlə ayrılırıq. Bir daha gələn görüşümüzə dək sizi Allaha tapşırırıq və bayramınız bir daha mübarək olsun.